Bakı Dövlət Universitetinin Tarix Kafedrasının Arxeologiya və Etnografiya Kafedrasının müdiri Dosent Kərim Məmmədov vəfat edib. Qaynar info xəbər verir ki, bu barədə sosial mediada paylaşım edilib. Qeyd edək ki, Kərim Məmmədov 1965-ci ildə fevral ayının 22-sində Dmanisiya rayonunun Gəyliyən kəndində anadan olub. O, 2019-cu ilin aprelində Bakı Dövlət Universitetinin Tarix Fakültəsinin Arxeologiya və Etnografiya Kafedrasının müdiri vəzifəsinə seçilib. Həmin il əməkdar müəllim adını alıb. Kərəm Məmmədov çox sayda elmi əsərin müəllifidir.